Respublikanın digər bölgələrində olduğu kimi Tərtər rayonunda da COVID-19 virusuna qarşı peyvəndləməyə başlanılıb. İlk növbədə tibb işçiləri koronavirus əleyhinə vaksinasiyaya cəlb olunub. Artıq 21 yanvar tarixindən biz tibb işçiləri arasında vaksinasiya işlərini başlamışıq. Bugünkü günə qədər 120-dən artıq tibb işçimiz peyvənd olunubdur. Vaksinasiyanın heç bir yan təsirinə rast gəlməmişik. Vaksinasiyada bilirik ki, yəni əhalimizin də xəbəri olsun ki, bu infeksiyaya qalib gəlmək üçün, xəstəliyin kökünü kəsmək üçün vaksin işlərinin çox böyük əhəmiyyəti vardır. Qeyd edək ki, yanvarın 18-dən Azərbaycanda COVID-19 infeksiyasına qarşı vaksinasiyaya start verilib. Ölkəmiz 4 milyon doza Çin istehsalı olan Sinovac peyvəndi alıb. Vaksin bir insana 2 dozada vurulur. Dozalar arası müddət isə 21 gün müəyyənləşdirilib. Digər ölkələrdə olduğu kimi Azərbaycanda da vaksinasiya könüllü və dövlət hesabına aparılır. İlk mərhələdə səhiyyə işçiləri və 65 yaşdan yuxarı şəxslərə peyvənd vurulacaq.